Ermənistan mətbuatı Azərbaycan əsgərlərinin Gürcü şəhərinin 5 kilometrliyindəki yüksəkliyə çıxdıqları barədə video görüntü yayıb. Videoda göstərilən yerin Verişen kəndindən 2 kilometr aralıda yerləşdiyi qeyd olunur. Xatırladaq ki, Verişen kəndi Ermənistanın Gürcü şəhərindən 3 kilometr məsafədə yerləşir. Onu da bildirək ki, ötən gün Ermənistanın Müdafiə Nazirliyi Azərbaycanla Ermənistan arasında yerləşən Zəngəzur bölgəsində döyüşlərin başladığına dair məlumat yayanların cəzalandırılacağı barədə açıqlamada verib.